Olsun, çok çetin oldu bize. Çok, atamız oraya çok çetin oldu. O kadar çetinlikler oldu, o kadar zerbeler yedi, o kadar ne bileyim. Anam mıydı, üç bacı bir kardeş, düz kızlar aile kurdular. Kardeşim aile kurdu, sepeti yok, bunlar hepsi yoluna düşür. Yani o yokluk, o yokluğuna hiç ne doldurmadı da, hiç ne. Anam da böyle ömrü boyun bükük kaldı ondan sonra. Bak, cavan idi bu vakti, anam da kapı neçe yaşı var idi. Boyun bükük kaldı, hamısı öyle. Hamısı bir yarımçıq kaldık da. Mənim atam yadımda necə qalıb? Mən hətta onu yazıram da, əlimdə bir işim var, orada da yazmışam onu. Adətən insanın yaddaşı nə vaxtdan başlayır formalaşmağa? 2 yaş yarım, 3 yaş arası, yəni bu yaşlarda olardı. Amma hardasa bir 2 yaşım ancaq olar, bəlkə 2 yaş yarım olar belə. O xatırımdadır ki, rəhmətli babam İsmail Şıxəliqulu oturub, İslam Rzayev oxuyur, Əziz Dostum mahnısını. Və mən atama o qədər sual verirəm ki, sərçəni göstərəm, bu hansı quşdur, rəngi nədir və hamısını da səbirlə cavab verir, verir. Və özüm də hiss edirəm ki, onu bezdirmişəm. İnanırsınız, bax bu və Əziz Dostum da nə vaxt səslənsə, mən mütləq ağlamalıyam. Yəni o görüntü, anam, üzr istəyir, anam hamilə idi, qaynatanın yanında yaylıq atıb, qarnın üstünü örtürdü belə. Yəni bu mənzərə xatırladığım odur, ilk odur. Deməzdim ki, qatı kommunist olub, yəni atam çox vətənpərvər bir insan idi. Yəni onun üçün hər şeydən yüksəkdə dayanan vətən idi, torpağı idi və el camaat idi. Yəni insanlar, bu insanlarda yalnız yaxşılıq arzulurdu, bu insanlar pis heç nə görmədik də, mən görmədim onu da. Deməli, anam oxuyub, anam həkim idi, rəhmətli. Tələbə olublar ikisi də. Anam da deyəsən birinci kursu olub, atam da rəssamlıq məktəbində oxuyanda 21 yaşı olub atamın. Beləcə, nədir, öz atamın eyni kənddən olan kəndçisi anamın tələbə yoldaşı olub, deyəsən evdən atam nəsə gətirmiş onları çatdırmaq üçün. Və nədir, orada təsadüfən anamı görür və aşıq olur. 11 günün içində evləniblər. Və 11 gündə dönə-dönə elçi gediblər anam gələyib, anamı verməyiblər ona. Nənə, babam, ata, ana, nənəm, ana, babam bəhanələr gətiriblər ki, daima oxuyub, heç iş bilmir, onu bacarım. Deyirlərmiş ki, biz öyrədərik, biz öyrədərik. Yenə də razılaşmayıblar, axırda görüb ki, razı götürüb qaçıb. Nəsə, yəqin ki, bir xaos olub da, tərk edib deyəndə tərk edib getmədik ömürük. Harca bir il yarım oldu. Bu həmin müddətdə də gəldi də, getdi də, bizə baxdı. Yəni, bizi tək qoymadı heç vaxt. Yəni, o bir xaos idi. Oldu da, bitdi də. Bir gün heç nə olmamış kimi dayı. Anam onu çox sevirdi. O da bizi, atam mənim anamı sevirdi, həm balalarını çox sevirdi. Ona görə də, o bizdən heç vaxt keçməzdi, mən bunu bilirəm. Və heç vaxt doğrudan da həmin müddətdə bizi tək qoymadı. Daima biz onun yanındaydıq. Yəni, o bizim yanımıza gəlsə də, bizə də özü ilə aparardı. Həmişə gəzməyə gedərdi, heç o bizi tək qoymadı atam. Bilsiniz, ata kimi çox qayıq keşiydi, həddən artıq qayıq keşiydi. Yəni, balalar həddən artıq çox sevirdi bizi. Nəyinəsə bizi sevindirməyə çalışırdı, daima, daima. Yəni, heç o istəməz ki, nəyimiz əksik olsun. Evdə oldu, bizim üçün bayram idi. Mən elə ailələr tanıyıram ki, ata evə gələrdə qorxusun hərəsi bir dəfə çəkilir. Amma bizdə, məsəl üçün, ata evdəsə bizim üçün toy bayramdır. Atam həmişə daima səfərlərdə olan adam idi. Bir yalçı kimi isə öz otağına çəkilirdi. Günlərlə ola bilərdi ki, oradan çıxmaya bilərdi. Və həmin günlərdə biz mütləq sakit olurduq. Yəni, atamın deməyinə yox, biz özümüz
Bunu anamız bize aşılırdı ki, yani ateş değilse sakit olmalısınız. Parmağımızın ucunda gezerdi belki de. Yani ki uşağından ailede, akıncı olsun, kardeşler mesela, demeli uşağlıqdan, yani o hayatı yaşamışlar. Onlar bir, atamın 12 yaşı olanda VD'den onlar dergin eləmişler. Sürgün düşmüşler, gelmişler, Beylaqanda yerleşmişler onlar. Ailede nənəm rəhmət, yani o filmde var, Xəlil obrazı var. O Xəlil mənim atam doğma dayısı olub. Mənim nənəm ölənə qədər Xəlil dedi. Yani son nəfəsində belə Xəlil deyib nəfəsini verdi. Yani babam döyüşmüşdü, Qırmızı Taborda döyüşmüşdü. Filmdə Şaban obrazı mənim babamın obrazıdır. Abbasqulu bəydi, yad adam deyildi, qohumuydu. Yani bunların hamısı, ailədədir də, söhbətlər ailədən gəlir. Və hadisələr də bilir. Yani məni də aparıb, atam məsələ göstərirdi filan yer. Vediyə gedəndə məni göstərdi hər bir şey. Hətta Abbasqulu bəyin harada vurulmağına qədər göstərmişdi mənə. Yani bu aileden gelir. Bunların hamısı ailede yetişmişti de. Ailede. Bir yer vardı, qonaq getdi yolu. Hiç istemem adını çekmeyi. Orada uşağlarımda ben özüm qulağımla içtim. Bacımı götürdüm, kaçtım orada. Bacım da oradaydı. Benden küçük bacım. Deməli, heç dedi, qayıt ki, bunlar niye gəliblər? Bunlar indi silah atalarla heyfin bundan çıxar. O da qohumla, nə bilməm, ya yəqin ki, qəhm, bunu səhv eləmirəmsə, qəhmli onun qohumla. Kəlb İsmail ve Qəmi onun qohumlarından olmalıydılar. Səhv eləməmizdə Kəlb İsmail, yox Kəlb İsmailin qohumlarından idi. Mən onu eşitdim, bacımı götürdüm, tez oradan qaçdım, getdim bebim girə. Yəni yaxın yerdə idi. Olub, olub. O el olub ki, hətta Qəmi onun öz qohumunu atamı xilas edib. Ki, nədir, get səni öldürəcəklər. Mən nənəmlə deyişdim. Sonra ondan sonra nənəmin atamın xalası vardı. Nəsələn nənəm rəhmətli sağ idi. Onlar danışırdı ki, Qəmli kəndə girəndə video. Hamı qaçıb gizlənərdi. Qadın qız gəlinlər. Biraz qızlar gəlinə qarşı yaxşı olmayıb da, yəni. Yəni ona yaxşı baxmır. Yaxşı insan kimi baxmayıblar. Bilsiz o çoban olubdu Qəmli. Sonra getirip Kərb İsmail onu sağ əl edib. Ondan sonra bu insan biraz qürrələnib də başqa cür olub, dəyişib. Əvvəl amma adi çoban olub da. Erməniyə qarşı birgə döyüşüblər. Hə. Bu, yəni insan hamısı müsbət deyil ki. İnsan əllərlidir də. Nədir, insanın içində müsbət də var, mənfi də var. Şeytan da var, nədir, mələk də var. Xatırımda oldu ki, Stalin siyasəti. Bir gün qəfildən cəmatı köçür, köç deyirlər, qutardı, köçürməlisən. Yəni, indiki hadisələr necə idi? O vaxtı lap bərbad olubdu. İndi hiç olubdu. Düzdə, indi də insanlar qırıldılar, yollarda məhv oldular. Amma o dövrdə eşalonlara doldururlarmış insanları. Və önədi, bilmirlərmiş ki, hara gedirlər. Atam deyir ki, eşalonlar, atam danışırdı ki, bir de gördük, eşalonlar dayanır, ardısı stansiyadan ya qeyri stansiyadan kənar eşalonlarda ölen adamlar birbaşa çölə atırdılar. Yəni basılmırdılar, eləmirdilər, cəmaat ağlaşırdı, meydini vermək istəmirdi, əzizini vermək istəmirdi. Alırdılar, zorla deyir, atırdılar. Bu bir Rus siyasəti, Stalin siyasəti idi də. Gəldilər, mənim atam gəlirlər Yevlaxa, Yevlaxdan da onları bölürlər, hətta o sənədi tapılmışdı. Atamın o qeydiyyat sənədi də tapılmışdı, Yevlaxda arxivdədir. Gəlirlər ora, oradan sonra bölüşdürürlər rayonlara. Bu arada, deməli, Beylaqanın Şahsevən kəndində. Şahsevən biraz belə barıb, ağaclı zatı bir yaxşı yerdir də. Təbiəti yaxşıdır, ona görə oranı seçirlər. Atam, babam uzun müddət orada ət tədarikü müdür olub, səhv eləmirəmsə. Çünki nədir, çox təmiz adam olduğu üçün onu elə seçib, çox, çox düzgün adam idi babam. Atam heç alet məktəbi qutarıb orada, ondan sonra gəlib Bakıya, rəssamlıq məktəbini oxuyub. Olub münaqişə həmişə olub. Mən də düşünürəm münaqişə həmişə. Bizim uşaqlıqdan biz artıq bilirdik ki, bizim ailəmiz, kökümüz
İravandan gəlib. Səbəblərini də bilirdik, düşmənin də kim olduğunu bilirdik. İnanırsınız, mənim atamın filmi Axırıncı Aşırımın əsasına çəkən, Qarlı Aşırımın əsasına çəkən Axırıncı Aşırım bədii filmi təqdimatı idi Nizami Kino Teatrında. Biz uşaqlar yığışıq, atam uşaqları da yığınmışdı, yəni qohum əqrəbə yığışmışdı, filmə baxmağa gedirdik. Ermənilər qonşular bizi daşa basıb, biz gözümüzü qanadıb yola saldılar. Uşaqları ya, büyüklerimiz evdeydi, haberler olmadı. Ama onlar bilirdiler ki, artık film neden gelir, yani Ermənistandan gidecek, ya İravandan gidecek söhbət ona göre. Abbasqul Bey'in adı gelende korkurdu. Ümumiyyətlə, Erməni Abbasqul Bey'den korkurum ki. İçmək var idi, ama deyim size ki, böyle üzücüden ben piyanska döyüldü de. İçmək var idi, elbette içməyi sevirdi. Ya. Bütün kişi var kimi. Yani benim atam, biz 35 ildi de, artık 36. ilde geçti Mart ayında. İnandırım sizi ki, hele de o yara gönüyür. Atam bizden ata kimi olmayıb, elə bir ki dostu olmuşuq. El vurmayıb, bizi döymüyüb, söymüyüb, əzizliyib. Həmişə kızlarımı üç bacıyıq da, bir kardeşim. Həmişə bizden anam, bacım. Bizden böyle rəftar edibdi, oğlu nəfəxt edibdi, Mirvan çok qayıq kiriş, ümumiyyətlə aileye karşı çok qayıq kiriş insanıydı. Yani onun sağında biz ne yaşadık ki, məktəb idi, məktəb illəriydi. Ondan sonra da institutu qəbul olmuşuq, özümüz oxumuşuq. Hətta mən deyim, universitetlerin birine imtihan verirdim, siz ora qəbul olmaq istəmirdim. Sadece onu verdim də sənətlərimi. İnandırım size ki, sen deme onlar familiyamla artık bilirler ki, ben kimim. Geldim yazdım, geldim o, imtihan vaxtı istemedim cevap vermeyi. Götürdüm yazdım ki, bilmirəm. Halbuki bilirdim de. Dediler ki, nədir, biz kömək edirdik de, niye göre nədir, belə imtina elədin. Sonra Fərman qızı döyürsən, belə deyəndə. Dedim, yox, yox dedim, çıxdım. Yani bizdə uşaqlar hamısı, özümüz təhsil almışıq. Bir de benden küçük bacım sadece semestrelerde atamın kitabını aparıp müəllimlere hediye verirmiş. Sonra bir de evde çok idi kitap, bir de ayrıldık ki kitab yoktu. Bacım daşıyırmış. Özü araştırırdı, araştırırdı. Xudafərin Körpüsünün yazana kadar 8 yıl hazırlık dövrü keçdi. Yani tarixleri öğrendi, Türk tarixlerini oxudu, öğrendi oxudu dərindən. Sifarişler verdi, hansı ölkələrdən kitablar gətirdirdi. Mən də tarixi, atamın əslində bilirsiniz, mən bilmirsiniz, tarixçi olmaq istəyibdi. Tarixi də universitetdə imtihan verir. Sən demə qəbul ol, belə bir qəbul olmayıb çıxıb gedib. Onu Əzimzadiyə qəbul olsun. Rəssamlığı gedib oxuyub. Sonra da məlum oldu ki, sən demə tarixi qəbul olubmuş. Rəssamlığı necə? Rəssamlığı. Ya, biz yaradıcı insan, ben de onun yolunu devam etmişim de atam kimi. Rəssamlıq, eğer senin daxilinde bir yaradıcılık varsa, o haradasa özünü neyinəsə bir rüzə verir. Bu, atam da rəssamlıqdan bir rüzə verir. Bu, elə bilir ki, belki de rəssam olacak. Ama əslində, sən demə bu ədəbiyyat imiş, onu rəssam edir. Çəkib, çəkib. Var idi, hə, var. Yani, olmalıdır. Biz işlerin, verişler arasında olmalıdır. Jurnal variantında olub. Jurnal variantında Təbriz Namusunu səhv eləmirəmsə, səhv eləmirəm, yox. Təbriz Namusu Karvan jurnalında çap olunanda. Oradan mən atam rəhməti gedəndən sonra bildim. 40 səhifə demək olar ki, kəsilib götürülmüşdü. Senzura idi mi, nə idi, məqsəd nə idi bilmirəm. Hətta mən o vaxt verilişdə, dalga verilişində də bunu demişdim. Oktay Salamzadən də xətrinə dəymişdi ki, belə olmaz. Mənim çox təsir etmişdi, yaxşı, nədir, bu cür əsərin 40 səhifəsini sən aradan götürürsənsə, ortada nə qaldı ki, özellikle əsərin ən gözəl, ən maraqlı yerləri. Olub elə şeylər, olub. Filmin qəbulu da Moskva əvvəl qəbul eləmirdi, bir neçə dəfə olubdu, qəbul olubdu. Yəni ki, bəli, Axırıncı Aşırımın özü. Orada birisi bəy obrazını cəhətdən artıq belə yaxşı təqdim elədiyi üçün deməli
Kərbəli İsmail obrazı özü də Abbas Bulu bəy də kişi obrazları idi, əsr kişi obrazları idi. Yəni onu qəbul etmək istəmirdi Moskva. Hətta o axırda Kərbəli İsmail, atam yazmışdı ki, Kərbəli filmdə o ki Kərbəli İsmail vurur qəmbli onu. Onun o hissəni dəyişdirdilər ki, komsomol olsun. O Tariyel Vəliyev, Tariyel Vəliyev sevmir. Qasımov, Tariyel Qasımov oynadığı komsomol obrazı və o vurur qəmbli onu. Əslində elə deyildi. Yəni əslində hiç Kərbəli Abbas Qulu bəy də atamın dayısı olan Xəlil də əslində buran o dövrki Rus KGB-si olub. Onlar olubdur. Yəni bunu qəmbli o eləməyib. Bəlkə də qəmbli onun əlinə elətdiriblər. Bu dəqiq deyil də. Bu dəqiq deyil. Yəqin ki, nədir? Öz tariximizi bilmək. Başqa nə ola bilər ki? Yəqin ki, odur da. Yəni özümüz, biz kökümüzü araşdırmaqdır da. Ümumiyyətlə belə götürəndə atamın bütün əsərlərində bizim kökümüzdür də. Hətta son danışığı Mirzə Xəzərlə olmuşdu. Mirzə Xəzər zəng elədi, dedi ki, heç kimi inana bilmən fərman bəy, sizdən başqa sizin adınıza ya pul göndərək, ya da ki, evlər göndərək, taxta evlər də cəmaat üçün kömək olsun. Yəni, baraq çadırlarda yaşamasınlar. Atam da rəhmətə gedəndən sonra bu iş eləcə qaldı. Mirzə Xəzər elə demişdi. Yəni, getmişdi, atam gir getdilər, yığdı buradan nə qədər ziyalılarını götürdü, apardı. Getdilər Moskvada görüşməyə, Qarbaçov qəbul eləməmişdi, Rışkovla görüşmüşdülər. Atama da orada ad qoymuşdu, o Usati Pisatir, bığlı yazıcı. Belə bir ad da qoymuşdu. Hə, o döymədiyi qapı qalmadı da ki, bu hadisəni dayandırsınlar. Mümkün olmadı, mümkün olmadı. Ondan sonra gücü nəyə çatırdı? O vaxt Vəzirov da çağırıb atama tapşırmışdı ki, yəni yerləşdirməklə köçkünləri yerləşdirmək. Bilməmə buna nə deyim, köçkün deyə bilmirəm, köçkün deyil onlar. Onlar qaçqın, didərgin olmuş insanlar idi. Onları yerləşdirməyə kömək eləsi, atam yəni rəhbəri indirdi o işə. Və o böyük bir kəndləri dəyişib, kəndlərlə, erməni kəndlərini, Azərbaycan kəndlərini dəyişib, çox işlər görüb atam. Deməli, bir əsər yazırdı, orada Andraniklə bağlı xüsusi hissələr var idi. Yəni, Andranik haqqında deyildi o əsər. Orada da erməni müsəlman məsələsi idi. Sadəcə o Andraniklə bağlı yəni hissələr vardı. Mənim hətta yaddaşımda da o dostlarını oxuyurdu. Necə, deməli, Andranik qatarı insanlara məcbur edir ki, çiğinlərə daşıyırlar qatarı dağın başına. Eşalonu da, eşalonu daşıyır, qaldırırlar dağın başına. Yəni, çox əzablar verib də, Andranik çox əzablar verib hazır türklərə. Bununla bağlı orada xüsusi hissə vardı və həmin əsərin evdən uğurlanmağı mən şahid olmuşam. Evin, deməli, hamı yatmışdı, bizə də o dövrdə qapılar açıq, darbazalar açıq yatırdı. Bizə körpü uşaqlar idi, gördüm, səs gəldi, elə bildim, anamdır. Dedim, ay, mam, su ver deyəndə həmin qaçdı adam. Əyəqqabının səsi, dabanların səsi var idi. Tanıdım da o qadını mən, bildim də kimdir. Qadın idi, gözüm zəif idi, mən açıq eynə taxmırdım o vaxtda, mən uşaqdan gözüm zəif olub. Mən onu süliyyətindən belə bildim ki, yəni biz bu bir otaqdaydıq, o bir otaqda mətbəxtdə atamın bir balaca yeri var idi. Yazıqlarını yığırdı, ora qoyurdu. Sonra bir də görürsünüz ki, biz yatırıq, bir otaqlı evimiz vardı, bir də mətbəx olan o evimiz vardı elə. Deməli, keçərdi, gecələr orada işləyərdi. Nə həmin gecə işləmirdi, yatmışdı. Nə məsələ isə, adəsən işləyərdi gecələr. Mən o süviyyətdən bildim o qadının kimliyini. Amma demədim, qorxdum deməyə açıq. Mənə də güldürlər, mən duranda deyəndə ki, evimiz adam gəlmişdi, nəsə axtarırdı, mənə güldürlər, inanmadılar. Amma sonra gördülər ki, doğrudan da əsər yoxa çıxıb. O yazığı elə bir şey olurdu ki, bitirirdi, bir də görürsünüz, gecə ilə bizə oyadırdı. Biz hamız durub otururduq qəşən, elə bir ki, günün gün orta çağırdı. Otururduq, ona qulaq asırdıq, oxuyurdu, biz yaradıcı insan elədi. Yaxşı bir iş görəndə
onu istir çattırsın da. Bunu da biz artık anam bizim beynimize yeritmişti. Biz bilirdik ki nədir, həmin an atıya dəstək durmaq lazımdır. Və biz oturup ona qulaq asırdıq. Və fikrimizi bildirib təzən yatmağa gedirdik. O qədər gözəl yazırdı ki, mənimlə gəlir ki, sonra müdaxilə eləmək də düzgün öyrüydü. Doğrudan gözəl yazırdı da. 89-cu il idi. Demək, 52 yaşından 14 günü idi keçmişdi, 52 yaşından. Həmin dövrdə didərginləri yerləşdirirdi də rayonlarda belə. Həmin günü deməli sonuncu gün deməli gedir Kəlbəcərdə olmuşdu Şücaətlə aşıq üzücəm şair Şücaətlə görüşmüşdü. Təzən qayıdıb gəlmişdi. Yəni vəziyyətlə bağlı idi də o gedirdi bütün gün o yollarda idi. Ondan sonra qayıtmışdı Tərtərə. Orada Bəyimsarov kəndi var, həmin kəndi erməni kəndlərlə dəyişdirmiş, azərbaycanlılar yığılmışdı ora. Orada, demək, hamı yerbəyer eləmişdi və önlədi gələnləri də siyahaya alırdılar, yerləşdirməklə köməkliyə edirdi. Gəlir ora, məlum olur ki, orada bir qadın dağlarla gəlib 5 gün, açsız balaları ilə, 5 uşağı ilə. Və gəlib həmin kəndi gecə ona yer verən olmamışdı. Bunu qadın atama danışır. Atama danışanda atam baxır cəmaata deyir ki, siz neynəmsiniz? Yəni, qadını çöldə qoymuşsunuz 5 uşağını, həmin an onu insult vurur, elə deyilir insult vurur. Nəsə, mən inanmıram ki, onu insult vurmuşdu, nəysə, ola bilər, deyil bilməli. Mən onun ölümü hələ də məncə şübhəlidir, çünki atam çox sağlam insan idi. Arada qan təsiri qalxa bilərdi, hətta canım vaxtı da olmuşsun, amma deyim sizə ki, elə bir pis vəziyyətdə düşmüşdür, yox, elə şeylər olmamışdır. Çox sağlam adam, bir insan bir dişini belə çəkdirməmişdi 52 yaşına qədər. Elə bir sağlam adam idi. Hə, bax, belə, onunla da birin iki saatin içində xəbər gəldik. Ümumiyyətlə, mən həmişə çalışsam, sözünüzü deyim, mən ümumiyyətlə başım həmişə elə şeyə görə ağlayır. Qovma ağrəbələr hamısı mənim üstümə düşdü ki, sən niyə elə deyirsən. Həmin dövrdə atamı, deməli, Sovet QQB-si güdürdülər. Yəni, buna səbəblərim var, mən bunu özümdən demirəm. O Cəbrayılda olmuşdu, Cəbrayılda olandı, evyəsinə gəlib deyiblərmiş ki, yola sal, getsin, polis, hətta polisdən gəlib deymişlər ki, yola sal, getsin, onu nəzarətə dedi. Atam gün meydanındaydılar, bütün günü yəni fəaliyyətdə idilər ona görə. Bax, belə. Onu səbəb, mən onu görürəm səbəb ki, yəni nəsə eləmişlər, çayına mı, suyuna mı, nəsə eləmişlər. Artıq 36-yı keçsə də insanlar onu tanıyır, nəşriyyatlar çap eləyir, kitabların üstündə mübarizə gedir. Nə mənada ki, məsəl üçün o nəşriyyat deyir ki, bir də görürsünüz gizlindən çap eləyirlər. Düz adam əsəbləşir, amma sonra deyirsən ki, bunu istəyib eləyirlər. Düz, söhbət orada qazancdan da gedir. Amma bu deməli tələbat var, istəyi var. Ona görə də bu... Mən narazı deyiləm, əlbəttə. Niyə narazı olmalıyım?